Salam əziz və dəyərli internet tamaşaçılarım, mənim dostlarım. Bugün biz Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında Ağ Ölüm adlı bir tamaşanın promotorunu verdik və indi mən sizə həmin promotordan sonra, yəni aktyorlarla görüşdürəcəm sizi. Mütləq baxın, aktyorları təbrik edirlər. Və bu tamaşa narkomaniya ilə bağlı idi. Çox gözəl bir tamaşa idi və bizim gənc rejissorumuz Ayla Osman qızının debüt tamaşası idi və hamısı bütün aktyorlar təbrik edir aktyorlarımızı. Bir balaca indi çəkiliş aparıram. Birazdan aktyorların hamısından müsahibə götürəcəm bir-bir. Bir-bir hamısını çəkirəm. İndi birazdan mən onlarla söhbət eləyəcəm. Bir balaca. Anar, hələlik ki boşsan, nə deyə bilərsən? Öpürəm hər birinizi, təşəkkür edirəm. Aha. Mən çox sevinirəm. Nəyə sevinirsən? Sevinirəm ki, sizin kimi dostlarım var, yoldaşlarım var. Yox, biz bugün tamaşadan söhbət eləyirik, dostlardan yox. Zülfiyə xanım. Hamını təbriklər, təbrik edirəm hamını. Canlı alıram da biz. Nə deyə bilərsiniz tamaşa haqqında Elşən müəllim? Bizim teatrda belə tamaşa mən görməmişdim sözlə. Nilbar xanıma bir təbrik oldu, salam olsun. Çox. Həm də ki, Anarın rəqsinə, mən elə bildim, Anarın qardaşımın rəqsinə kimsə quruluş veribsə, deyim, Anarın öz quruluşundaymış. Çox gözəldir, Aylanı təbrik edirəm, tam səmimi sözümdür. Çox sağ ol. Nə deyə bilərsən Zülfiyə? O tamaşada bir Elşan Sarkandı xoşuma gəlmədi. Platformu istəyirəm Ayla Osmanovadan. Yaxşı. İstəyir verin. Sən nə istəyirsən, nə deyə bilərsən? Mən sizə can sağlığı, teatrda həmişə bayram olsun, premyer olsun, həmişə promotor olsun, həmişə belə mehriban bir-birimizə təmsil edir. Sizə təşəkkür edirəm. Elşan Sarkandıdan xoşum gəlmədi tamaşada. Yaxşı. Heç kim bilən deyil. Nə deyə bilərsiniz Zümrüt tamaşa haqqında? O deyir, Ayla, təbrik edirik səni. Aylan, nə deyə bilərsən? Təbrik edirəm səni. Bu sənin ilk debütü tamaşan idi, bəli. Ümumiyyətlə, gənc tamaşaçılar teatrında başqa yerdə heç yəndə tamaşa qurmamışsın da. Universitetdə... Aha, bu, nə hisslərin var? Aktorlarımızı hansı incidib səni, incitməyib? Yaxşı idi hər şey. Təbrik edirəm səni, təbrik edirəm. Gülər, sən nə deyə bilərsən tamaşa haqqında? İlqarə xanım, siz buyurun, nə deyə bilərsiniz? Nə haqqında? Tamaşa haqqında, yəni. Gözəl. Əsil yerində lazımdır. İradə aydın, siz də yaxınlaşın. Siz nə deyə bilərsiniz? Super! Uğurlar, Ayla, sən təbrik edin. Əlgin bir köpürlüyü, yaxınlaşın. Yox, sən məsələ. Elə dedim. Nübar xanım. Bir dənə düzlərinin şəkilinizi çəkin. Nübar xanım. Nübar xanım. Bura gəlin, bura gəlin, bura gəlin. Paralı Nübar xanım.